Salam hörmətli izləyicilər, hər vaxtınız xeyir olsun. Biləcəri qəsəbəsində avtovazal metrosuna yaxın iki otaqdan ibarət həyət evi çıxıb satışa. Gördüyünüz bu həyət evidir. Hal-hazırda burada təmir gedir. Ev tam təmir olunub veriləcək. Çox yaxşı yerdə yerləşir. Bura giriş hissədir. Burada şəhərdə proyektdə dəyişiklik edib üç otaqda etmək olar bu evi. Sağda mətbəxtdir. Evin ilkin qiyməti belə vəziyyətdə 65 min manat təyin olunub. Bura sanitar qovşağıdır. Bura yataq otağıdır. Maraqlanmaq istəyənlər videonun aşağı səsində qeyd olunan nömrələrə əlaqə saxlasın. Bura isə qonaq otağıdır. Əgər sizin də satışdan əmlakınız varsa bizə müraciət edin. Qısa zamanda satışına kömək edək. Kanalımıza abunə olmağı unutmayın. Sağ olun, bu qədər.